Biçilmiş taxıl sahəsində baş verən yanğın üzüm bağına keçərək xeyli sayda ağacı və bostan bitkilərini məhv edib. Hadisə Cəlilabad rayonunun Maşlıq kəndində baş verib. Məlum olmayan səbəblərdən taxıl sahəsində başlayan yanğın tez bir zamanda hektarlarla sahəyə yayılıb. Ətraf ərazidə qurulmuş çolçosların olması alovun yaxınlıqdakı üzüm sahəsinə də keçməsinə səbəb olub. Nəticədə Elçin Cahangirova məxsus bağda 2 hektara yaxın üzüm tinkləri tamamilə yanaraq yararsız hala düşüb. Bundan başqa alov bostan sahəsinə də ziyan vurub, tarladakı qarpız tağları eləcə də bir neçə ton yığılmamış məhsul yanaraq yararsız hala düşüb. Bizim Fransadan gətirdiyimiz şitirlər, üzüm şitirləri var ki, təzəcə əkilmiş, yəni məhsul verməyən təzə əkilmiş şitirlərimiz. Demək olar ki, onlara çoxluca ziyan dəyildi. Hazırda gördüyümüz kimi, yəni məhsul verən bağlarımızın yanmasına, küləyin sürətli olmasında istiliyin bağlara yəni keçib, demək olar ki, 5-6 min manat civarında bizə ziyanlıq dəyibdir.